Salam kanalımın dəyərli xanımları. Ümidvaram ki, hər biriniz yaxşısınız. Məni soruşsaz, mən də yaxşıyam. Neçə gündür vlog paylaşmamağımın səbəbi başım çox qarışıq idi. Qətiyyən vaxtım yox idi ki, çəkdiyim videoları montaj edim. Bu günə qismət oldu, amma bunu qeyd etmək istəyirəm ki, bu vlog bir neçə günün vlogudur. Dedim ki, nə qədər yoldaşım burdadır, uşaqları aparaq həkimə. Çoxdan da istəyirdim ki, uşaqları həkimə aparam. Düzdür, hər yerə uşaqlarla tək gedə bilsəm də, amma həkimə ürək eləmirdim ki, tək gedim. Səbəbi də Tamerlandır. Tamerlan qətiyyən bir yerdə dayanmır. Yenə yoldaşım yanımda olanda qucağında saxlayır, mən digər işlərimi görə bilirəm. Burada da fikir versəz, görərsiniz ki, tələm-tələsik iş görürəm. Onsuz da mən videoları tezləşdirirəm, amma buna baxmayaraq tələsməyim burada əks olunub. Demək, tez bazar uşaqların yeməyini, yoldaşımın yeməyini verdim ki, onlar yesin, sonra çıxaq gedək həkimə. Həkim də 11-in yarısından 1-in yarısına kimi idi. Biz də yuxudan gec oyanmışdıq. Tələsirdim ki, həkimə vaxtında çataq. Burada da Tamerlanın D vitaminini kaşanın üzərinə əlavə edirəm. Tamerlana hər zaman D vitamini verirəm. Hər zaman deyəndə ki, xanımlar, yayda yox, qış daxil olan kimi D vitaminini mütləq verirəm. Əslində mən özüm də bir dəfə D vitaminini yoxlatdırmışdım. Məndə D vitamini çox aşağı çıxmışdı. Həkim müalicə yazsa da səhlənkarlıq edib almadım. Amma gərək alım, çünki D vitamini məndə yox dərəcəsindədir. Demək, xanımlar, evdə artıq hər kəs yeməyini yeyib. Mən mətbəxə də yığışdırdım. Gəldim ki, biraz tez bazar tör-tökünə baxım. Ev təmiz olub harasa gedəndə mən çox rahat gedirəm. Hər zaman düşünürəm ki, birdən yolda kiminləsə rastlaşarıq. Elə alınar ki, bizə gəlməli olar. Bu ev təmiz olsun ki, kimsə gələndə də biabır olmayam. Bu səbəbdən də çox vaxt çalışıram ki, evin tör-tökünə baxım gedim. Səhər yeməyi ilə yoldaşım kofe içmişdi deyənə çayı dəmləmədim, amma indi dəmləyirəm ki, biz qaydana evdə çay olsun. Çünki mən qışda qətiyyən su içmirəm. Hara gedirəmsə gedim, evə qayıdan kimi öncə çay içirəm. Çay da dəmə qoyandan sonra özüm üçün kofe düzəldəcəm ki, içim. Çünki evdəkilər yemək yeyəndə mən tör-tökünə baxırdım. Kofe də içməyib çıxsam, başım gicəllənir, gözüm qaralır. Demək, xanımlar, təsəvvür edin ki, bu bir neçə gün Ərəfədə o qədər gəzmişik ki, o qədər gediləsi yerlərimiz var idi ki, mən bu ərəfələrdə qətiyyən dincəlməmişəm. Yəni ki, əyləşməyə heç imkanım olmurdu. Yalnız harasa gedəndə maşında əyləşə bilirdim. Amma bütün fikrim qalmışdı evdə, çünki evi dərindən təmizləyə bilmirdim. Tutaq ki, qızım əli yaş vəziyyətdə ədviyyat qablarına toxunurdu və barmaqlarının izi qalırdı qablarda. Bu mənim gözümə o qədər batırdı ki, yorğunluqdan o detayları təmizləyə bilmirdim. Düşünürdüm ki, onsuz da yoldaşım gedəndən sonra biz heç yana getməyəcəyik. Bir-iki gündə dincələrəm, sonra düşərəm evlərin canına. Və istəyirəm ki, neçə gündə edə bilmədiyimi edim, evi dərindən təmizləyim və bunu siz üçün də çəkim. Bir-iki gün dincəlim, sonra təmizlik vloqları çəkərəm. Və xanımlar, biz artıq gördüyünüz kimi evdən çıxmışıq, gəlmişik klinikaya. Buradakı həkimdən mənim xoşum gəlir. Çox yaxşı həkimdir, həm ünsiyyətçildir. Bilirsiniz də, bəzi həkimlərə heç sual da vermək olmur. Amma bu həkim elə deyil. Nə sual verirsinizsə, ona artıqlaması ilə cavab verir. Təsəvvür edin ki, mən bir uşağın ödənişini edib getmişəm, yəni ki, Leylanın. Amma həkim Tamerlana da baxdı. Hətta biz dedik ki, gedək ödənişini edək, o icazə vermədi. İndi bu cür həkimlərin var olmağı insana xoş təəssürat verir. Çox təəssüflər olsun ki, Tamerlanın dişini soska əyir, gələcəkdə brekitdən istifadə edə bilər. Çalışmalıyam ki, Tamerlana soskanı tərk edim. Bura gəliş səbəbimiz də ki, xanımlar, əsas Leyla idi. Leyla heç vaxt xəstələnmirdi. Amma bu il Leyla xəstələndi. Yüksək dərəcədə qızdırması var idi. Düz 10 gün Leyla qızdırmışdı. Düzdür, indi sağalsa da, amma xəstələnməyə meyllidir. Yəni ki, yanında bir insan qrip olsa, Leyla dərhal o qripi tutur. Amma əvvəllər belə deyildi. Leylanın yanında ağır xəstədə olsa, heç vaxt ona keçmirdi. Bu səbəbdən də getdik bütün qan analizlərini verdik. Hətta allergiyasına kimi. Şükür Allaha ki, qanı da təmiz çıxıb, qurtu da yoxdur, allergiyası da yoxdur. Sadəcə olaraq bir dənə D vitamini əsdiyi çıxıb. Onu da ki, hal-hazırda həkimin yazdığı müalicəni davam edirəm. Əslində görürsüz ki, Leyla çox arıqdır. Bu hal məni çox narahat edirdi. Amma həkim dedi ki, Leyla çox normaldır. Onun boyu yaşına görə çox hündür olduğuna görə Leyla arıq qalır. Əslində Leyla çox yeyir, amma yediyi də boyuna gedir. Və xanımlar, həkimdən çıxdıq. Biz Leylanı apardıq məktəbə.
məktəbə, özümüz də gəldik göz həkiminə. Bilirsiniz xanımlar, mənim gözüm çox ağrıyan gözdür. Bu məni ciddi narahat edirdi. Günəşə çıxanda gözüm ağrıyır. Marketə gedən zaman oranın işıqları mənim gözümü ağrıdırdı. Keçən il həkimə getsək də o həkim məni qane etməmişdi. Bu dəfə yoldaşımın bibisinin məsləhəti ilə başqa bir həkimə getdik. Gözümdə heç bir problemin olmadığını dedi, amma bir problem gözümdə ciddi quruluğun olduğunu dedi. Buna görə də gözüm üçün müalicə yazdı. Süni göz yaşları və mən günəşə çıxan zaman çox vaxt xamilyon açkidən istifadə edirəm ki, gözümdə ağrılar yaranmasın. Və xanımlar, biz həkimdən çıxandan sonra gəldik vergilərə. Vergilərə getməyimizin səbəbi də o idi ki, mən YouTube-dakı qazancımı çıxartmaq istəyirdim, amma ki, çıxartmadım. Bunun üçün ayrıca vlog çəkəcəm sizin üçün. Çünki mən buradan qazancımı çəkmək üçün vergi ödəməliyəm. Bu arada oradan çıxandan sonra da şaurmaya gəlmişik. Şaurmanı hədsiz çox sevirəm. Biz bunu yeyək və sizinlə söhbəti davam edim. Demək xanımlar, YouTube-dan qazancımı çəkmək üçün mən mütləq vergi ödəməliyəm. Mənim də qazancım elə də çox deyil. Demək hər ay qazandım, qazanmadım 60 manat vergi ödəməliyəm. 17 manat deyəsən sığorta ödəməliyəm. Bir sözlə gördüm ki, bu mənə sərf eləmir. Düşündüm ki, qoy pulu yığılsın. Yığılandan sonra bir dəfəlik çəkərəm və vergimi də ödəyərəm. Demək xanımlar, olan budur ki, mən qazandığım YouTube-dan 100 dolları çəkmək üçün gərək hardasa 60-70 manatını vergi ödəyim. Bunu da edən zaman gördüm ki, elə pulun çoxsu vergilərə gedir. Ona görə də yığmağı qərar aldım. Qoy pullar burada yığılsın, sonra bir dəfəlik çəkərəm. Bir də bunu da qeyd etmək istəyirəm ki, bu haqda suallar mənə çox gəlir. İstəyirəm ki, elə burada aydınlıq getirim. Demək xanımlar, mən bir videodan, yəni ki, sizin üçün yüklədiyim bir vloqdan cəmi 3-4 dollar pul qazanıram. Çünki mənim kanalımda baxış sayı çox-çox azdır. Əgər ki, videolarım 70 min, 80 min izlənməsi olsaydı, mən 2000-3000 manat pul qazanardım. Bunu da buradan deyirəm, çünki kanal açmaq istəyən çox xanım var. Bilsinlər ki, burada baxış sayına görə pul qazanılır. Əgər vloq atmasam, heç bir qəpik də qazanmıram. Təsəvvür edin ki, xanımlar, yeni kanalım neçə ayda açılıb, heç özüm də bilmirəm. Bu atdığım videolardan cəmi 200 dollar pul qazanmışam. Amma bu günə kimi. O pulu da heç çıxartmamışam, hələ ki balansda yığılır. YouTube kanalını siz sırf pul qazanmaq üçün açmağı istəsəz, buna çox məyus olarsınız, çünki pul qazanmaq burada çox-çox çətindir. Gərək mənim kimi həvəsiniz olsun ki, bunu sırf hobbi kimi edəsiz. Pul qazanmaq məqsədini açmaq istəyirsinizsə, burada gərək illərinizi sərf edəsiz. Bunu da qeyd edim ki, bunu mən hər kanala aid etmirəm. Mənim kimi vlog çəkənlərə aiddir. Əlbəttə ki, mən də istəyərdim ki, buradan çoxlu pul qazanım, amma təəssüflər olsun ki, bu belə deyil. Və xanımlar, biz artıq şarmadan çıxmışıq, Leylanı məktəbdən götürmüşük və gəlmişik marketə, evdə bitənləri almağa. Evə gedəndən sonra aldıqlarımı da sizə göstərim. Sonra yoldaşım düşbərə istəmişdi, onun üçün düşbərə bişirməliyəm. Deyə bilərsiniz ki, bayaq şarma yemisiniz, indi düşbərə. Amma o gün ortaydı, bu isə axşam. Şarmadan çıxandan sonra başqa bir işimiz var idi. Getdik, digər işimizi də həll elədik, sonra gedib Leylanı götürdük. İşimiz axşama kimi uzandı deyə elə bir dəfəlik Leylanı götürüb gəldik. Burada aldıqlarımı da sizə göstərim, sonra keçim düşbərəni bişirməyə. Nə yaxşı ki, düşbərəni öncədən hazır edib marazinika qoymuşdum. Bu mənim çox əlimdən tutdu. Polfabrikat eləmək hər zaman adamın əlindən tutur. Balaca qazanda bişirəcəm ki, səhərə qalmasın.
Düşbərənin suyu qaynayana kimi dedim Tamerlanın da yoğurtunu yedirdim. Tamerlan artıq öz yeməyini yeyib, üzərindən də yoğurt yedirdirəm ki, birazdan gedəcək yatmağa. Ay xanımlar, gördüyünüz kimi Tamerlan artıq mətbəxində aboyunu cırıb. Kusok aboyları da saxlamışam ki, sonra yapışdıraram. Əslində mətbəxin artıq qalan aboyu yoxdur. Sadəcə bu cırılan hissənin aboyunu atmadım ki, elə bunu da yapışdıraram. Mətbəxin aboyundan bilmirəm niyə saxlamamışam. Çox güman ki, yəqin ki, bilmişəm ki, keyfiyyətsiz aboydur. Atmışam gedib. Çünki belə aboyları biz tez-tez dəyişirik. Əgər moişli aboy deyilsə, biz 2 ildən bir bunları dəyişirdik. İndi yoldaşım yoxdur deyənə hələ ki eyni aboydayıq. Və xanımlar, bu artıq növbəti gündür. Səhər oyandıq, hər kəs yeməyini yeyəndən sonra mən başlayıram evi yığışdırmağa. Çünki bizim ev belədir ki, buradan yığışdırırsan 5 dəqiqəyə eyni vəziyyət olur. Tamerlan durmadan dağıdır, tökür və məcbursan ki, yığışdırasan, çünki evə lapdan adam gələ bilər. Bilmirəm, tək bizdə belədir, yoxsa hər kəsdə ev təmiz olan zaman heç kim gəlmir. Elə ki, uşaq evi dağıdır, hər yer uşağın iqruşkaları olan zaman qapı döyülür. Və yaxud da yemək yeyirsən, insan yemək yeyən zaman tənbəlləşir. Bəzən düşünürsən ki, qabları sonra yuyaram. Elə bunu düşünürsən ki, digər otağa bir addım atan kimi görürsən ki, evə adam gəlir. Gəl indi izah elə ki, bu qabları indi çıxıb 5 dəqiqə dincəlmək istədim. Bu səbəbdən də çalışıram ki, Tamerlan dağıtdıqca yığışdırım. Amma mən nə qədər yığışdırsam da, o da bir o qədər dağıdır. Paltarlar da ki, xanımlar, hər evdə olduğu kimi bizim evdə də belədir. Yumaq, sərmək, ütüləmək döngüsü heç vaxt bitmir. Nə vaxt baxsan, ütü masasının üzərində ütülənməyi gözləyən paltarlar var. Nə yalan deyim, bəzən çox yorğun oluram. O paltarlar ütü masasının üzərində 2 gün qala bilir. Amma çox çalışıram ki, elə qoymayım, olanda da olur. Və sonda qablar qalmışdı. Dedim ki, qabları da yuyum. Qabları da yuyub bitirəndən sonra yoldaşımla danışdım ki, gedək Qəsr restoranına. Ümumiyyətlə, yoldaşım burada olmadığına görə məzuniyyətə gəlməmişdən
öncə hər zaman planlar qururuq ki, çünki məzuniyyəti ya 15 gün olur, ya da 20 gün. Bunun üçün hər günə uyğun bizim planlarımız olur. Hətta evdə oturacağımız günün planını belə qururuq. Çalışırıq ki, Bakıda olduğu günü səmərəli istifadə edə bilək. Bunun üçün də əlimizdən nə gəlirsə edirik. Həkimlərə getməkdir, ev üçün alınacaqlardır, evdən kənar görüləcək işlərdir, haralarasa, kimlərəsə baş çəkməkdir. Bunların hamısını, planını qurub, günbəgün qeyd edirik və ona uyğun hərəkət edirik. Və xanımlar, işimi də yekunlaşdırdım, artıq hazırlaşdıq, gedirik restorana. Sir restoran elə bizim evin yanındadır. Buradan çox xoşum gəlir, səliqəlidir, təmizdir, xidmətləri çox yaxşıdır, yeməkləri çox dadlıdır. Qiyməti də ki, bütün restoranlar kimi. Xanımlar, bu qətiyyən reklam deyil. Heç onların özlərinin xəbəri yoxdur ki, mən burada o haqda danışıram. Sadəcə olaraq o restoranı çox bəyənirəm və yoldaşım da burada olanda ora tez-tez gedirik. Əslində restorandan çıxandan sonra bir başqa işimiz də var idi. Gedib o işimizi də görüb qayıtmışdıq evə. Evə qayıdandan sonra da axşam əyləşmişdik, yoldaşım dostu ilə danışdı. Yenidən geyinib getdik Amburana. Amburanda KFC-yə getdik və kofe içməyə getdik. Bu günümüz də digər günlər kimi maraqlı idi. Sadəcə olaraq bacardığımız sizin üçün çəkə bildim. Xanımlar, bilirəm bir çoxunuz yazırsınız ki, vloqa mahnı qoyma, özün danış. İnanın ki, elə fraqmentlər olur ki, orada nə danışım, heç özüm də bilmirəm. Yəqin ki, məni başa düşərsiniz. Əgər qarşılıqlı biri ilə söhbət edirsənsə, bir sözü biri deyəndə digər sözü qarşındakı insan deyir. Amma YouTube elə bir yerdir ki, vloqun üzərinə səs yazırsan, sanki elə düşünürsən ki, öz-özünə danışırsan. Ki, zaten elədir, öz-özümə danışıram. Bəzən də danışmağa söz tapa bilmirəm. Bəlkə də başqası belə düşünmür, belə deyil, amma mən beləyəm. Vloqda danışmağa söz tapa bilmirəm. Düşünün ki, bəzən danışanda utanıram da belə. Sanki qarşılıqlı söhbət edirəmmiş kimi. Bəlkə də bunun səbəbi mənim utancaq olmağımdan irəli gəlir. Bəlkə də başqası belə deyil, sadəcə mən beləyəm. Amma inanın ki, həqiqətən də bəzən söz tapa bilmirəm. Sırf bu səbəbdən də vloqa mahnı yerləşdirirəm. İnsan var ki, dillidir, hər mühitə uyğun söz tapa bilir. Amma çox təəssüflər olsun ki, mən belə deyiləm. Hətta çox səs-küylü yerlərdə, insanların çox olduğu yerlərdə mən sıxılıram. Qəribə oluram və dərhal oranı tərk etmək istəyirəm. Təsəvvür edin ki, mən uşaq olanda evə qonaq gələrdisə, mən otağa keçirdim və qonaq evdən gedənə kimi mən otaqdan bayıra çıxmırdım. İndi siz özünüz təsəvvür edin ki, mən nə qədər utanan biri olmuşam. Düzdür, indi bunların öhdəsindən gəlmişəm, amma yenə də insanların çox olduğu yerdə mən utanıram. Və xanımlar, burada bu yeməkdən danışım. İnanın ki, o qədər dadlı idi ki, dadı damağımda qalmışdı. Və biz növbəti dəfə ora gedib bu yeməkdən sifariş vermişdik. Adı da ki, şapalaq idi. Kim bişirirsə çox dadlı bişirir. Əsas odur ki, ət pambıq kimi bişmişdi. Yeməyimizi yedik, çayımızı içdik, biraz oturub söhbət etdik və qayıtdıq evə. Bayaq dediyim kimi, bugünün axşamı da KFC-yə getmişdik.
Və xanımlar, artıq axşamdır. Biz evdən çıxırıq, gedirik Amburana. Artıq hər kəs maşında əyləşib məni gözləyir. KFC-nin də toyuqları üçün ürəyim gedir. O toyuqlardan da evdə nə qədər bişirmişəm, tam KFC-nin toyuğu kimi dadlı olmayıb. Artıq Amburana çatmışıq. Yoldaşımın dostugil biraz gecikmişdi. Çünki biz bura daha yaxın qalırıq onlardan. 5-10 dəqiqə gözlədik, onlar da gəldi, sonra getdik KFC-yə. Çox istəyərdim ki, bura gündüz vaxtı gələk. Gündüz vaxtı bura daha yaxşı olur. Uşaqlar üçün əyləncə yerləri açıq olur. Amma biz gec getdiyimizə görə təəssüf ki, bağlı idi. Sadəcə KFC-də əyləşdik və getdik kofe içməyə. Bunu qeyd etmək istəyirəm ki, xanımlar, bilmirəm nədəndir. Tamerlan tək qalır deyənə, tək böyüyür deyənə, onlandırmı, nədəndir bilmirəm. Başqa uşaqlar görəndə onlara gec öyrəşir. Bütün uşaqlar oynayır, əylənir, amma Tamerlan onlara gec qoşulur. Kənardan dayanır, əvvəlcə onları seyr edir, diqqətlə baxır, ilkin etapda uşaqlara yanaşmır. Bir müddət keçəndən sonra, onları analiz edəndən sonra xırda-xırda yaxınlaşır oynamağa. Mən bilmirəm bunun üçün narahat olmalıyam, yoxsa yox. Həkimə də dedim, həkim dedi ki, burada heç bir problem yoxdur. Uşağım tam sağlamdır. Sadəcə olaraq onun xarakteri odur. Nə yalan deyim, mən buna görə biraz narahat olmuşdum. Çünki Tamerlan oynamaq istədiyi uşaqları özü seçir. Mənim qızım belə olmayıb deyənə Tamerlan mənə qəribə gəlirdi. Qızım hansı uşaqla oldu, oynayırdı. Amma Tamerlan çox seçicidir. Və xanımlar, artıq yedik, hazırlaşırıq buradan çıxmağa. Nə qədər ki, bura tam bağlanmayıb, gedirik kofe içməyə. Qeyd edim ki, güya gedirdik kofe içməyə, amma ora çatanda heç kim kofe içmək istəmədi. Hamı çay içmək istədi. Buna baxın xanımlar, görün nə maraqlıdır. Bundan mən də düzəltmək istəyirəm, amma bu ağacın özü dəmirdən idi. Gördüyünüz kimi çox yer bağlıdır. Əsas uşaqlar üçün oyun alanı istəyirdik, onu da tapa bilmədik, çünki bağlı idi. Biz hardasa axşam 11-in yarısı olardı ki, oradaydıq. Otur, otur. Otur. Can, seni de bak git, çık. Aha, çık. Çık babam, çık. Çık yukarı, çık. Çık. Və xanımlar, burada da çay içdik, əyləşib söhbət etdik. Artıq gördük ki, çox gecdir, dedik ki, gedək evə. Sonra biz getdik evə, bu günü də belə yekunlaşdırdıq. Burada da sizi ilə sağollaşım. Mənə dəstək olmaq üçün kanalıma abunə olsaz, məni çox sevindirərsiniz. Növbəti vlogda görüşərik, sağ olun, salamat qalın.